Sahnelerin başlığı var şey. Bak kazan burası var. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد رياض الصالحين كتاب إبليالارن كرامتي وأنلارن فزيلتي bölümü 1504. hədisdə qalmışıq. Hədis Əbu Hüreyrə radiyallahu anhu-da rəvayət olunur. Qala Rasulullah sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Ləqəd kənə fīmə qabləkum minəl uməmi nəsun mühəddəsun. Yəni sizdən əvvəlki ümmətlərdə yəni ilham verilən kimsələr var idi. فَاِنْ يَكُ فِي اُمَّتِ اَحَدٌ فَاِنَّهُ عُمَرُ Eğer benim ümmetimden bir kimse olacaksa o da Ömer radiyallahu anhudur. Hadisi Bukhari rivayet etmiştir. Muhaddesun sözü manası mulhamun. Yani İbn-i Semir Rahimullah buyurur ki bu hadisin şerhinde burada müminlerin emiri Ömer ibn-i Hattab radiyallahu anhunun kerameti hakkında geçir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki kâne fîmâ kâne qablakum muhaddesun ya sizden evvelkilerin içerisinde evvelki ümmetlerde yani ilham verilen insanlar olup mulhamûne lissavâb ne demektir muhaddesun yani doğruya müveffek olan yakulûne kavlen feyakunu muvâfıkan lilhak yani onlar bir söz diyerdiler ve onların dediği söz hakka müvafik olardı. Ve bu da Allah Teala'nın kuluna olan kerameti sayılır. Yani insan bir söz deyir veya bir fetva verir veya bir hüküm çıkardır ve bundan sonra ona belli olur ki o hakka mütafiktir, müvafiktir, uygundur. Ve Umar radıyallahu anhu'da insanlar içerisinde hakka müvaffak olan en şiddetli insanlardan biriydi. İnşallah bu vardı gelecek insanlar. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki فَاِنْ يَكُنْ ف۪يكُمْ مُحَدَّثٌ فَعُمَرْ Eğer sizde yani bu olacaksa o da Ömer radiyallahu anhudur. Ve burada olan hitap orada toplaşan insanlara ihtimal var ki onlara değinir ve onların içerisinde Abu Bekir yoktur. Ve ihtimal var ki bu ümumi ümmete aittir. Ve onların içerisinde Abu Bekir radiyallahu anh ve birinci halda hiçbir problem yoktur. Eğer ikinci haldırsa yani eğer Abu Bekir radiyallahu anh onların içerisindedirse kimse diyebilir ki nece Ömer radiyallahu anh mulhem olur ve Abu Bekir ise olmur ve cevap olarak deyilir ki Abu Bekir radiyallahu anh da ilham verilmeden bile doğruya hakka müvaffak olan insan olur. Yani belə ki radiyallahu anhu özü özlüyündə Allah Teala'nın onu müvəffəq etməsilə haqqa müvəffəq olur. Yani buna da bir neçə qaydalar delalet edir. Yani Abu Bekir radiyallahu anhu'nun doğruya müvəffəq olması, yani Umar radiyallahu anhu'dan daha çox, yani buna bir neçə dəlillər vardır. Onlardan birinci Hüdeybiyə sülhüdür. Birinci Hüdeybiyə sülhüdür. Ve Qureyş Peygamber sallallahu aleyhi ve selleme müeyyen şartlar koyur. Ve zahiren hakikaten o şartlar ağır. Ağır şartlar olur. Ve Müslümanlara da ağır gelir. Ve Ömer radiyallahu anhu çalışır ki o şartlar kurulmasın. Yani o şartlar baş tutmasın. Ve Peygamber sallallahu aleyhi ve sellemin yanına gelir. Ve istiyor ki yine bir daha o şartlara baksın. Ve deyir ki keyfe nu'ti deniyyete fi dinina. Yani biz dinimizde nece aşağılığa yol verebilirdik. Yani çünkü ağır şartlar var idi. Hatta onlardan
biri gələrsə müsəlmanların yanına geri qaytarılır, yəni müsəlman olaraq gələrsə və yaxud da müsəlmanlardan bir o tərəfə keçərsə geri qaytarılmır, yəni belə ağır şərtlər idi və Ömər radiyallahu anh gəlib deyir ki, necə yəni biz dinimizdə aşağılığa yol verək? Keyfə nəştərudu alə ənfusnə ənə mən cəənə minhu muslimən və dəlləhu iləyik. Necə biz yəni bu şərti qoya bilərik ki, onlardan biri müsəlman olaraq gəlir, yəni biz onu onlara qaytarmalıyıq. Və mən cəəhu minnə lə yarudduna və bizdən kim gedərsə onlara və onlar isə onu qaytarmırlar və bu da ağırdır. Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, inni rasulullah, mən Allahın rasuluyam. Və ləstu asi və ona asi olan da deyiləm. Və huva nasiri, o mənə yardım edəcəkdir. Ömər radiyallahu anh sonra Abu Bəkir radiyallahu anh yanına gedir və ondan, yəni bu barədə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmi qani etmək üçün, razı salmaq üçün yardım istəyir və Abu Bəkir radiyallahu anh danışdıranda və deyir ki, yəni necə biz dinimizdə aşağılığa yol verə bilərik və eyni sözü, Abu Bəkir radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi sözün eynisini Ömər radiyallahu anhüya deyir, deyir ki, innəhu rasulullah, o Allahın rasuludur. Və leysə bi asi, ona asi olan deyil, və huva nasiruhu və Allah da ona yardım edəndir. Və ona görə ondan möhkəm yapış. Yəni, onun bu işində səndə heç bir şək şübhə olmasın. Yəni, bu onlardan biridir ki, Abu Bəkir radiyallahu anhunun yəni, daha çox haqqa müvəffəq olması Ömər radiyallahu anhudan. İkinci isə Peyğəmbər sallallahu aleyhi və səlləmin ölümü zamanı. Mədinədə xəbər yayılır. Xəbər yayılır ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dünyasını dəyişir. İnsanlar məscidə toplanır. Və Ömər radiyallahu anhu onların arasında qalxaraq deyir ki, İnnehu ləm yamut və innəmə su'iqa və ləyəb'atənəhu allahu və ləyqatdiyənə əydiyə aqvamun və aculun min xilər. Deyir, o ölməmişdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm ölməmişdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm bayılmışdır. Allah Teala onu qaldıracaq. Yəni, buna qarşı çıxanların əlləri və qolları kəsilə bilər. Yəni, Ömər radiyallahu anh bunu tam şəkildə inkar edir ki, yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm ölməyib. Və Abu Bəkir radiyallahu anh isə Mədinənin xaricində bir bağa çıxmışdır və qayıdanda görür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həqiqətən dünyasını dəyişib və məscidə çıxır və minbərə qalxır və o məşhur sözünü deyir, hansı ki, o söz qızıl suyundan da daha dəyərlidir. Qalə əmmə bəəb, ey yuhənnəs, əmmə bəəb, ey insanlar, mən kəni yəbudu Muhammedən fə innə Muhammedən qadmət. Yəni, kim Muhammedə sallallahu aleyhi və səlləmə ibadət edirdisə, artıq Muhammed sallallahu aleyhi və səlləm ölmüşdür. O mən kəni yəbudullah, fə innəllah həyyun lə yəmud. Kim Allaha ibadət edirsə, Allah-u Teala həyidir, diri olandır, ölməyəndir. Sonra Zümar surəsi 30-cu ayəni oxuyur. İnnəkə meyyitun və innəhu meyyitun. Yəni, sən də öləcəksən, onlar da öləcəklər. Və həmçinə Əli İmran 144-də oxuyur. Və mə Muhammedun illə rasulun qad xalət min qablihi rusul. Muhammed sallallahu aleyhi ve sellem ondan öncə gəlib keçən rasullar kim bir rasuldur? Əfə immətə əv qutiləm qaləbtum alə əqabikum. Əgər o ölsə və yaxud öldürülsə, yəni siz arxa çevirəcəksiniz, yəni dindən çıxacaqsınız. Və Umar radiyallahu anh deyir ki, fə vallahi mə intələhə Abu Bəkir həttə əqart fə mə təhmiluni ricləyim. Deyir ki, Abu Bəkir radiyallahu anh bunu bu ayələri oxuduğu zaman artıq deyir, ayaqlarım məni daşımırdı. Yəni, əndən insan edə xav işlər də bir şey, lə yaxdır, ən yaxdır. İnsan deyir, bir şeydən qorxduğu zaman dayana bilmir. Hətta bəzi rivayətlər gəlir, elə bir ki, bu ayələri birinci eşitirdim. Bu da ikinci dəlildir ki, Abu Bəkir radiyallahu anhu, yəni haqqa Ömər radiyallahu anhudan daha çox yəni isabət etməsi. Üçüncü isə ləmmə tufiyyə Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm dünyasını dəyişdiyi zaman ərəblərdən mürtəd olanlar, dindən çıxanlar olur, küfr edənlər, Allah qorusun. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bir qoşun hazırlamışdı və qoşuna da Usamə ibn Zeydi əmir təyin etmişdir. O da cavan oğlan idi. Yəni Şama tərəf göndərmək üçün hələ də göndərməmişdi.
hazırlamış göndermemişti. Ve lemme tebbel Arab, Arablar mürted olanda Ömer Abu Bekir'in yanına gelir ve diyor ki koşunu gönderme. Yani bizim özümüzün ihtiyacı var. Ve Abu Bekir radıyallahu anh diyor ki la uhillen nabayeten akadaha Resulullah sallallahu aleyhi ve sellem. Diyor ki Peygamber sallallahu aleyhi ve sellemin bağladığı bayrağı ben açabilmem. Ve o koşunu gönderir. Ve burada da yine hak Abu Bekir radıyallahu anh'ın idi. Çünkü insanlar bunu eşittikleri zaman ve hem de o Medine ehli ki artık Şam tarafa koşun gönderilir. قَالُ هَا وَلَا عِنْدَهُمْ قُوَّ وَلَا يُمْكُنُ اَنْ نَرْتَبْ. Hatta orada mürted olmak isteyenler bile artık korktular ki yani bunların ne kadar gücü var ki hatta o tarafa da Şam tarafa da koşun gönderdiler. Yani fikire gelenler, mürted olmak isteyenler bile o fikirden taşındılar. Yani فَمْتَنَعَ كَثِيرٌ مِنَنَنْ عَنِ الْرِدَّةِ. Yani bu sebebiyle yani Abu Bekir radıyallahu anh'ın koşunu göndermesine göre yani birçok insanlar fikirlerinden taşınırlar ve İslam üzerinde kalırlar. Yani böyle bakın zahiren hakikaten ihtiyaçları var. Ama Abu Bekir adamdır ki yani eğer Peygamber sallallahu aleyhi ve sellem bunu göndermek isteyipse ben onu göndermeliyim. Yani bu deliller onu bildirir ki Abu Bekir radıyallahu anhu Ömer radıyallahu anhu'dan hakka birçok şeylerde daha çok isabet edip hususen de yani daha yani sıkıntılı anlarda ve her bir halda yani onların ikisi de Allah onlardan razı olsun yani cennet ehlidir ve onlar ikisi de hakka müvaffak olanlardır. Yani insan ne kadar imanında güçlü olarsa ve daha çok itaatte olarsa Allah-u Teala onu hakka müvaffak edir. Onda olan imana, ilme ve salih emele göre. Tecrübe mesela ya'melu amelen yazunu savaben lakin bidun en yekunu indi o delil. Bazen diyorsan insan yani bir emel edir, onu doğru olduğunu düşünerek ama onun özünde Kur'an'dan ve sünneden bir delil yoktur. Delil yoktur. Ve sonra artık bunu araştırır ve soruşur ve görür ki ettiği emel hakka muvafık olur. Ve bu da kerametlerden sayılır. Bu meselede, bu hadiste Ömer radıyallahu anh'unun yani kerametlerinden sayılır. Yani buna hicab ayetinin nazil olması delil olarak götürülebilir. Yani hususen de Peygamber sallallahu aleyhi ve sellemin yani zevcelerinden bir şey isteyerken yani hicab perde arkasından istemek hatta onu Ömer radıyallahu anh teklif edir ki yani her müxtelif insanlar gelir ve yaxşı olar ki yani bir hicab perde çekilsin ve ona uygun ayet nazil olur. Ve həmçinin ve yine təklif edir ki Ömer radıyallahu anh bu İbrahim aleyhisselamın məqamını musalleh yani namazgah edək edilsin deyə ve Allah Teala ayet nazil edir ki fəttəxidu min məqamı İbrahimə musalleh ve İbrahim aleyhisselamın məqamını namazgah edin, namaz kılınan yer edin. Ve o da ona göre Ömer radıyallahu anh ki üç yerde Rabbime müvafiq oldum. Üç şehirde Rabbime müvafiq oldum. Yani iki, bir hicab ve musalle meselesi ve bir de Peygamber sallallahu aleyhi ve sellem sövceleri ondan yani birçok şeyler talep ettikleri zaman ve hatta Peygamber sallallahu aleyhi ve sellem istenerek bir ay onlardan ayrı kalır ve onda Ömer radıyallahu anh deyir ki eğer diyor Peygamber sallallahu aleyhi ve sellem sizi boşasa yani sövcelerine yani daha hayırlıları, daha mümin, daha itaatkar birileriyle yani əvəz eder. Ve hemen ayədə sonra nazil olur. Yani Ömer radıyallahu anh birinci deyir ve ona uygun. Yani sözsüz ki bunlar hamısı yani Ömer radıyallahu anh'unun yani kerametine delalet edir. Yani elə bilir ki hakkın yani onun yani dilinde ortaya çıkmasına delalet edir. Ve bu hadisin de faydalarını götürerek bu hadisin faydalarından Ömer radıyallahu anh'unun menkabe yani derecesinin beyanı. Xüsusən Ömer radıyallahu anh kətəb bin Əvvəl fi zaman Nəbi sallallahu əleyhi və səlləm minəl müvafiqat. Yani buna xüsusi olarak bu dərəcənin ona verilməsi də Peygamber sallallahu əleyhi və səlləmin dövründə yani bir çox işlərin Qurana müvafiq şəkildə nazil olmasıdır. Yani o qaləhu ba'd Nəbi sallallahu əleyhi və səlləm iddət isabət
yani artık onu təklif edir və təklif edəndən sonra yani bir neçə artıq isabı, yani haqqa uyğun olması dəlil olaraq nazil olmuşdur. Bəyan Fadilə bu ümmətin İslam aləyhinə və həmçinin dəlillərdən İslam ümmətinin başqalarından üstünlüyü, fəziləti. Və dəlikə bir qədər ki, mühəddətinə fiyhə li xətmi din və hifzihi. Bu da ona görədir ki, yəni bu ümmətdə ilham verilənlərin az olması, neyə görə din tamamlanır, din qorunur və həmçinin Quranla yəni kifayətlənilir, yəni Quran olduğuna görə artıq yəni onlara ehtiyac qalmır o qədər və həmçinin Allah Teala bu ümmətdə alimlər yetişdirmişdir və o alimlər də yəni insanlara dinlərini, Allahın əmri ilə dinləri qoruyurlar. Və İbn-i Qayyim Rahimahullah burada buyurur ki, وَتَأَمَّلْ حِكْمَتَ وَتَبَارَكَ وَتَعَالَ فِي اِرْسَلِ الرُّسُلِ. Sən Allah Teala'nın rasullar göndərməkdə olan hikmətini düşün. Yəni ümmətlərə bir-birinin ardınca rasullar göndərir. Hər dəfə bir rasul öldüyü zaman arxasınca başqa rasul göndərir. Nəyə görə? Ardıcı rasulların və nəbilərin gəlməsinə ehtiyac duyulduğuna görə. Deyir, onların bir ağıllarının zəifliyinə görə. Və rasulların şəriəti ilə kifayətlənmədiklərinə görə. Fələmmən təəti nubuva ilə Muhammed ibn Abdillah, Rasulullah sallallahu aleyhi ve sellem. Artıq yəni bu peyğəmbərlik Muhammed sallallahu aleyhi ve sellemə çatdıqdan sonra arsələv ilə əkməl uməm uqulən. Yəni Allah Teala yəni Peyğəmbər sallallahu aleyhi ve selləmi ağıl baxımından ən kamil ağıllı insanlara yəni göndərmiş və zihinləri daha sağlam olan və bəhəzə bi əkməli şəri və ən kamil şəriyyətlə göndərmişdir. Zaharat fil ardı mundu qaməti duni ilə xini məbəəsihi. Yəni artıq o vaxtdan onun göndərilən vaxta qədər ən yəni kamil şəriyyət. Fəğnə Allah qumma bi kəməl rasuli. Allah talı bu ümməti kifayətləndirmişdir. Rasulun kamil olması ilə, şəriyyətin kamil olması ilə və onların ağıllarının kamil olması ilə, zihinlərinin sağlam olması ilə. وَاَقَامَ لَهُ مِنْ اُمَّتِ وَرَثَ. Və həmçinin Allah Teala onun ümmətindən də rasullar, varislər yetişdirmişdir, yəni alimlər, hansı ki onlar da onun şəriətini qoruyurlar. وَاَقَّ لَهُ بِي حَتَّ يُعَدُّوهَ اِلَى نُذَرَائِهِمْ. Və onlar sonra, özlərindən sonra gələnlərə çatdırırlar. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra başqa bir rasula, Peyğəmbərə və hətta ilham verilənlərə də ehtiyac duyulmur. Ona görə deyir ki, bu ümmətin üstünlüyü odur ki, bu ümmətdə ilham verilənlər azdır. Yəni, nəyə görə? Ehtiyac yoxdur. Bu ümmətin fəzilətinə dəlalət edir. Və lihədə qalə sallallahu aleyhi və səlləm, buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəhu qad kənə qabləkum fil umam muhəddəsun. Yəni, sizdən əvvəlki ümmətlərin içərisində yəni ilham verilənlər var idi. Fən yəku fi ümməti, əgər ümmətimdə olarsa, o da Umardır. Demə, əvvəlki ümmətlərdə Peyğəmbər sallallahu aleyhi və səlləm artıq qəti şəkildə olmasını bildirir. Amma bu ümmətdə isə şərtə bağlayır, əgər olarsa. Yəni bu da bu ümmətin naqisliyinə yox, əksinə kamilliyinə dəlalət edir. Peyğəmbərinin kamil olmasına, şəriətinin kamil olmasına dəlalət edir ki, bundan sonra artıq yəni ilham verilənlərə ehtiyac duyulmur. Bəli, inni vücudə fəhvə salimin mütəbəə və istişədlə ənə ömrə. Hətta olsa belə sadəcə bir yardımlaşma baxımından ola bilər. Yəni, ümdə olaraq yox. Yəni, kiməsə ilham verilirsə, yəni onun ilhamı əsas götürülə bilməz. Əsas götürülən bizdə Quran və sünnədir. Sadəcə ona verilən ilham, yəni bir yardımçı kimi götürülə bilər. Çünki Peyğəmbər s.ə.v-in yəni göndərilməsi özü-özlüyündə kifayətdir. Və həmçin buyurur ki, yəni bu vəhyin aşağı dərəcəsi sayılır. Dünə mərtəbədil vəhil xas. Və təkun dünə mərtəbəti siddiqin. Həmçinin ilham verilmək siddiq mərtəbəsindən də aşağıdır. Necə ki, Ömər radiyallahu anhu üçün olmuşdur. Və İbn-i Teymiyyə rəhiməllah deyə belə dediyini işitdim. Cəzəmə bi ənəhum kəinunə fil uməmi qabilənə. Onlar bizdən əvvəlki ümmətlərdə olublar. Amma bu ümmətdə isə şərtlə alıb Peyğəmbər s.ə.v buyurur. Halbuki bu ümmət ümmətlərinə ən əfsəlidir. İhtiyac ilə uman qabilənə iləyim. Əvvəlki ümmətlərin buna ehtiyacı olub. Amma bu ümmətin isə Peyğəmbərinin, risalətinin kamil olmasına görə ehtiyac yoxdur.
فَلَمْ يُحْوِجِ اللّٰهُ الْاُمَّ بَعْدَهُ اِلَى مُحَدَّثِ Yani Allah-u Teala bu ümmeti ondan sonra ilham verilen kimselere mühtaç koymamıştır. فَهَذَا تَعْلِيَهُ كَمَا الْاُمَّةِ وَاِسْتِغْنَاءَ لَا لِنَقْصِهَا Demek burada gelen in şartının gelmesi, eğer olarsa, demek bu ümmetin nacis olmasına yok, əksinə, yani bu ümmetin kamil olmasına delalet edir. التحديث والإلهام والفراس هو يصانع لا تعد أدلة الإحكام. Hem şu faydalardan bir de odur ki, deməli ilhamdır, ferasetdir, doğru yuxulardır. Bunlar əhkamlardan sayılır. Ədillətül əhkam deyilir. Əhkam dəlillərindən sayılmır. فإن تحقق وجودها لا يحكم بها. Əgər onun deyir həyata keçməsi gerçəkləşsə belə Yəni, yenə onu hökm olaraq götürülmür. Mütləq onu Quran və sünnəyə ərz etməliyik. Fəyni müvafəqəhumə umilə bihi. Əgər uyğun gələrsə, onda əməl olunur, yoxsa tərk olunur. Yəni, əhl-i sünnə və cəmaədə yuxudan əhkamlar götürülmür. Yəni, sufilərin əksinə olar. Yəni, sufilər görsən ki, yuxudan filan yuxu gördü, ona əsasən əməl etməyə başlayırlar. Amma əhl-i sünnədə o yoxdur. Əhl-i sünnədə nə qədər salih insan olsa da, onun yuxusu mütləq Quran və sünnəyə yəni ərz olunur. Yəni bu bölüm evliyaların kəramətlərinə dəlalət edən bölümdür. Hansı ki də gələn dəlillər də, ondan əvvəl ayələr də hamısı dəlalət edir kəramətin olmasına, bu ümmətdə kəramətin olmasına dəlalət edir. Hələlik buna kifayətdir, inşallah suallara keçirik. Sual verilir ki, gediş gəlib olan yerə bir və insanların kölgələrinə yerlərə bövl edən lənətlənmişdir hədisi səhiddir. Bəli, o hədis, yəni ayaq yoluna çıxmaq, insanların kölgələndiyi və yaxud insanların yoluna buna lənət gəlmişdir. Peyğəmbər s.ə.v. bu ittəqül lə'anin, yəni o lənətlənənlərdən de uzaq olun. Mevlana deyiləndə kim nəzərə tutulur, kimdir həmin adam? Çünki bu ad çox rast gəlmişəm. Əlinin qanaması, dəstans pozulur. Yəni bu Mevlana sufi olur. Sufi Cəlaləddin Rumidir. Yəni bu insan yəni sufi olub. Hətta deyirlər ki, İbn Arabi, yəni elə bilir ki, onun ardını, yolunu gedən insanlardan biridir. Və onda da küfür sözlər olub. Elə bir eyni ilə, yəni İbn Arabidə olan şeylər bunda da var. Yəni, çünki İbn Arabidə vəhdətül vücud əqidəsi var. Vəhdətül vücud hüluriyyə əqidəsi. Yəni, burada birbaşa küfürdür. Yəni, Allah-u Teala'nın hər yerə girməsi və yaxud da vücudun bir olması. Yəni, gördüyün hər bir şey Allahdır. Yəni, bu birbaşa küfürdür. Amma ona görə İbn Arabini, yəni, alimlərdə təkfir edənlər olub ki, yəni, bu küfür olduğuna görə. Və bu Cəlaləddin Rumi də Yəni, bunu məşhurlaşdırır, çünki onlar, sufilər məşhurlaşdırır onu. Yəni, bu əqidəsi doğru olmayan bir insandır. Sonra sual verilir ki, qanın, əlin qanaması dəstəmazı pozulmur. Xeyr, əlin qanaması dəstəmazı pozulmur. Ümumiyyətlə, qan çıxmaq dəstəmazı pozulmur. Sual verilir ki, Faberlik və Orflayon. Firmalarında işləmək olarmı? İşləmək o piramidə sistemi. Bəli, olmaz. Həmən piramidə sistemidir. Bunlardan yəni, uzaq olmaq lazımdır. Yəni, müxtəlif adlarda çıxır. Yəni, bunlar hamısı oyunlardır. Bunlardan uzaq olmaq lazımdır. Sual verilir ki, səhər və axşam zikirlərinin çoxsunu əzbər bilirəm, amma tərcüməsini bilmədən zikirləri desəm faydası olurmu? Yoxsa mütləq tərcüməsini də oxuya bilməliyəm, fəziləti olsun deyəm. Bəli, yəni mənasını anlayaraq insan deməlidir ki, onun fəziləti, onun üzərində yaranan, tərtib olunan faydalar, mükafatlar hasil olsun. Yəni, bəzən görsən insanlar deyir, zikirlər edirəm, görsən insanda qorunma hasil olunur. Yəni, insan qorunması üçün, o faydaların hasil olması üçün mütləq insan Yəni, anlayaraq deməlidir. Hər dəfə, məsələn, oxuduğu zaman mənasına baxarsa, istər-istəməz
ümumi o zikirdən, o duadan nə nəzərdə tutulduğunu insan biləcəkdir. Qəza namazın savabı olur. Bəli, olur. Yəni, insan üzürlü sayılır. Əgər yatıb qalıbsa və yaxud da unudubsa. Sual verir ki, hansı əfsəldir? Qiyam eləyir, yoxsa təhəccüd? Yəni, sübh namazı tez girdiyi üçün 11 rükəti işadan sonra qılanda və iki son cüzü oxuyanda. Və son cüzü oxuyanda. Deməli, ümumiyyətlə, yəni, gecə qılınan namaz, Peyğəmbər s.ə.v. namazı 11 rükət olur. Ona görə belə bəzən alimlər olub ki, 4 rükətini əvvəl qılırdılar işadan sonra, yerdə qalanı isə sübhə yaxın qılırdılar. Ona görə gecələrin uzanının qısalması, yəni insanın oyanmasına da bu çətinlik yarada bilir və o baxımdan, yəni ola bilər əfzəl yatmazdan əvvəl qılması. Ona görə gəlir ki, kim əgər oyanacaqsa, onun sübhə yaxın qılması daha yaxşıdır. Yox, əgər oyanma ehtimalı azdırsa, onda yatmazdan əvvəl qılması daha əfzəldir. Ona görə bu məsələyə baxılmaq. Və həmçinin, yəni burada mühüm bir məsələ də vardır ki, insan necə qılır? Necə qılır? Hatta alimlər buyurur ki, yəni insanın 20 rəkat gecə qəlbi başqa yerdə, dünyada dolaşdığı halda qılması, yəni 2 rəkat xuşu içərisində qılmasına ləzzət alır. Deməli, sən qıldığın 2 rükət, 2 rükət yaxşı qılsan, 20 rükətdən daha əsər ola bilər. Və burada, deməli, ən əsas, sual verilir ki, əgər biri sənə haqsızlıq edirsə, mən necə edim, etməyim düzgün olar. Mən necə etməyim düzgün olar. Deməli, Allah Teala Quranda buyurur ki, وَلَا تَسْتَوِ الْحَسَنَةُ وَلَا سَيِّئَةُ Heç vaxt yaxşılıqla pislik bir ola bilməz. اِدْفَعْ بِاللَّتِي يَحْسَنَ Sən pisliyi yaxşılıqla dəf et. فَاِذَا الَّذِي بَيْنَكَ وَبَيْنَ عَدَوَةٍ كَأَنَّ وَلِيُّ الْحَمِيمِ Onda görəcəksən ki, səninlə aranda düşmənçilik olan kimsə sənin yaxın dostuna çevrilib. Amma bu, hər insanın işi deyil olmadığı üçün Allah Teala buyurur ki, وَمَا يُلَقَّهِ إِلَّا الَّذِينَ صَبَرُوا Bunu yalnız səbredənlər, وَمَا يُلَقَّهِ إِلَّا ذُو حَظٍ عَظِيمٍ Və Allah Teala tərəfindən böyük payı olan insanlar bacarır. Deməli, bu, böyük insanların işidir. Yaşlı insanların yox, böyük insanların işidir ki, yəni pisliyi yaxşılıqla dəf etmək. Deməli, sən pisliyi yaxşılıqla dəf etdiyin zaman, yəni o insanın dosta çevrilməsinə səbəb olur və eyni zamanda da sənin özünün ucalmağına səbəb olur. Deməli, sən bununla ucalırsan. Deməli, İbn-i Qayyim Rəhməhullah buyurur ki, insan iki maddədən yaranır. İnsan iki maddədən yaranır. Bir ovuc torpaqdan və bir də ona üfürülən ruhdan. Bir ovuc torpaqdan, bir də ona üfürülən ruhdan. Nə vaxt ki, insan nəfsinə tabi olur, intiqam alır, yəni pisliyi pisliklə qarşılayır və onda deyil, insan nəfsinə tabi olur. Yəni, nəfsinə tabi olduğu üçün yəni aşağı, torpağa tərəf gedir. Torpağa tərəf, palçığa tərəf gedir. Və palçığa tərəf gedən insan ucalıyorsa alçalır. Alçalır. Və bir də var insan bunu aşaraq, nəfsini aşaraq intiqam almır, yaxşılıq edir və onda ruhuna tərəf yüksəlir. Deməli, alçalmaq da, yüksəlmək də sənin əlindədir. Və ona görə bu qaydalar olduqca mühümdür. Yəni, bəzən ola bilər. Yəni, ola bilər ki, elə şeylər var, onu danışmaq asandır, amma tətbiyə gələndə isə onu həyata keçirmək ağırdır. Və İbn-i Qayyim Rəhməhullah özü də buyurur ki, bu, o məsələlərin içərisində o pis insanlardan qorunmaq üçün vasitələr gətirir və onların içərisində ən ağırıdır. Ən ağırıdır, yəni bir baş səbr edəsən, sən özün qıraqda səbr edirsən. Bu da ağırdır, amma yəni buna nisbətdə yüngüldür. Amma o ki, qaldı, sənin yaxşılıq etməyin isə deyir, bunların içərisində ən çətini, ən ağırı sayılır. Amma nə qədər ağır olmasına baxmayaraq, insan deyil, müəyyən məsələləri bilərsə, yenə elmə qayıdır. Müəyyən məsələləri yaxşı bilərsə, o ağır olan, çətin olan məsələlərin yüngülləşməsinə səbəb olur. Misal olaraq, deyir ki, elə bir insan yoxdur ki, onun özü ilə Rəbbi arasında günahı olmasın.
elə bir insan yoxdur ki, hər birimizin en qədər günahı var. Təpədən dırnağa qədər günah içərisindəyik. Və hər bir insan da istəyir ki, onun günahını heç kəs bilməsin. Yəni istəyir ki, Allah Teala onun günahının üstünü örtsün. Əgər Allah Teala insanı rüsva edərsə, heç ona insanlar salam verməz. Ona görə insan Rəbbindən istəyir ki, onun günahları heç kəs bilməsin, Allah Teala onun üstünü örtsün. Sonra istəyir ki, o günahına görə Allah Teala dünyada bəla verməsin, müsibət göndərməsin və axirətdə də əzab verməsin. Bunu da istəyirik. Və üçüncü isə Allahdan cənnət də istəyirik. Yəni bu qədər günahlarla yanaşı, istəyir günahımız da örtülsün, müsibət də gəlməsin, əzab da gəlməsin və hətta cənnət də istəyirik. Və İbn-i Qayyim Rəhməhullah deyir ki, əgər sən bunu Rəbbindən istəyirsənsə, Rəbbinin yaratdıqlarına qarşı da elə olmalısın. Sən bunu Rəbbindən istəyirsən. Əgər sən örtülmək istəyirsənsə, örtəcəksən. Bağışlanmaq istəyirsənsə, bağışlayacaqsan. Mükafatlar istəyirsənsə, mən yaxşılıq edəcəksən. Demək, insan biləndə ki, o pislik edənə yaxşılıq etməklə birinci qazanan özüdür və xüsusən də axirət mükafatlarını əldə edir insan, onda asanlaşır. Amma bunları bilməyəndə görürsən ki, insana çox ağır gəlir. Ona görə bundan sonraki ayədə Allah nə buyurur? فَإِمَّا يَنْزَغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغُنْ فَاسْتَعِذْ بِاللّٰهِ Yəni şeytan tərəfindən sənə bir vəsvəsə gələrsə Allaha sığın. اِنَّهُ هُوَ السَّمِيعُ الْعَلِيمُ Çünki Allah Teala hər şeyi eşidən və biləndir. Deməli, bəzən insan istəyir, pislik edənə yaxşılıq eləsin və şeytan gəlir ki, niyə sən yaxşılıq eləməlisən? Qoy özü gəlsin. Qoy özü gəlsin, etiraf eləsin. Üzrxahlıq diləsin. Yəni sən getmə. Sənin getməyin, sənin alçalmaq. Yəni bunlar hamısı nədir? Şeytan tərəfindən. Ona görə Allah Teala nə buyurur? Yəni şeytan belə vəsvəsələr verəcək, sən dərhal Allaha sığın. Və İbn-i Kəsir Rəhməhullah deyir ki, yəni Allah Teala Quranda 3 yerdə həm insanlardan və həmçində cinlərdən, görünməyən düşmənlərdən qorunmağın yolunu gətirir, göstərir. Demək, insanlara gələndə Allah Teala buyurur yaxşılıq ilə. Yəni, pis düşmənlərdən, insanlardan olan düşmənlərdən qorunmaq istəyirsən, dedi yaxşılıq ilə. Niyə? Çünki Allah Teala insanı elə yaradıb ki, onun fitrətində, yaradılışında yaxşılıq edəni sevmək var. Görsən, sənə kimsə bir yaxşılıq edəndə, hədiyə verəndə görsən, avtomatik qəlbində ona qarşı bir sevgi yaranır. Amma şeytana gələndə isə, şeytana gələndə, İbn-i Kəsir Rəhməhullah, şeytan yaxşılıq qanmır, yaxşılıq başa düşmür və şeytan rüşvət qabul edəmir. Sən deyilməzsən ki, mən biraz şeytana yaxşılıq edim, rüşvət verim, mənə əl kəsir, yox, mümkün deyə. Ona görə ondan qorunmağın yolu yaxşılıqla olmur, Allaha sığınmaqla olur. Ona görə, əgər bir kimsə, yəni sənə pislik edirsə, ən əsas səbr etməyindir. Yəni, bacarıb səbr edirsən və həmçinin Allaha təvəkkül edirsən və həmçinin o səbrlərdən İbn-i Qayyim Rəhməhullah gətirir ki, günahlardan uzaq olmaqdır, günahlardan uzaq olmaq. Çünki Allah Teala buyurur ki, İntasbir və tətəqu, lə yadurrukum keyduhum şeyə. Əgər siz səbirli və təqvalı olsanız, onların hiləsi sizə heç bir zərər toxundurmaz. Allah da şərt qoyur, əgər səbirli və təqvalı olsanız, səbirli və təqvalı olsanız, deməli, bu o deməkdir ki, düşmən kimdir? Sənin sevincinə kədərlənən, sənin kədərinə sevinən insan düşmən sayılır. Düşmənlər, yəni hilə vurmaqda, pislik etməkdə tarix boyu olub, indi də var, olacaqdır. Allah Teala buyurur, sən səbirli ol. Demir ki, yəni nəsə başqa işlər yox. Səbirli ol və təqvalı ol. Əgər siz səbirli olsanız və günahlardan uzaq olsanız, onların hiləsi baş tutmayacaq. Yəni, onların hiləsi özlərinə qayıdacaq. Amma yox, əgər biz səbirsiz olsaq və günah içərisində olsaq, onda onların hilələri, düşmənin hiləsi baş tutacaqdır. Yəni, bu çox qızıl qaydadır. Və eyni zaman deyir ki, Allaha təvəkkül etmək mühümdür. İnsan Allaha təvəkkül edərsə, Allah insanı qoruyur. Və eyni zaman duadır. Duadır, yəni pislik edənlərin şərlərinə Allaha sığınmaq və xüsusən də Fələq surəsini oxumaq.
Fələq, çünki İbn-i Qeyyim Rahimallah buyur, Fələq surəsi bütün xarici şərlərdən sığınmağı özündə əhatə edir. Bütün çöldəki nə şərlər varsa, yaratdıqlarının şərrindən, həsəd aparanın şərrindən, düğünlərə üfürülən seyirbazların şərrindən, bütün şərlərdən insan deyə Allaha sığınmış olur. Sual verilir ki, xütbə zamanı imama qulaq asmayanlara, danışanlara irad tutma icazə verilir. Xütbədən sonra olar. Xütbədən sonra olar və bir də işarə ilə olar. İşarə ilə olar. Deməli, dəlil gəlib ki, əgər kimsə nəsə edirsə, işarə ilə başa sala bilirsənsə, olar. Amma söz demək olmaz. Xütbə zamanı söz qadağandır, amma işarə ilə deməyin, göstərməyin icazə verilir. Sual verir ki, 6-cı günə 6 günə orucu düşərsə, tutmaq olar həmin günü, yoxsa tutmasa daha, tutması daha yaxşıdır. 4-5 tutursan, sonra bazar bir tutmaq olar. Ayət-ül kürsünü oxuyub dua etsəm, dua qabul olunar mı? Dua edərkən, gəlib ki, duanın əvvəlində həmd etmək, Allah'a həmd etmək, Peyğəmbər sallallahu aleyhi ve sellem'e salavat gətirmək, ondan sonra dua etmək. Həmdlə, salavatla başlayıb, həmdlə, salavatla tamamlanan dua qabul olar. Orada gəlməyib ki, yəni insanın ayət-ül kürsü oxuması. Və həmçinin digər yəni ədəbləri var. O ədəblərə diqqət etmək lazımdır. Dua edərkən, yəni insanın ayıq qəlbdən dua etməsi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "İnna Allaha la yəqbəlu duaa an qalbin ghafilin lah." Allah təala ayıq olmayan, bixəbər qəlbdən duanı qəbul etməz. Yəni elə bir insan, "Ya Rabb, mənə falan şey var, amma qəlbi dünyada dolaşır." Yəni elə dua qəbul olmur. Və həmçinin duada əsasən duanın qəbul olması üçün zəlilliyin olmasıdır. Zəlillik, möhtaclıq, kasıblığını insan izhar eləməsidir. Yəni bəzən insan təcrübə üçün dua. Dua edir ki, görək nə olur. O həkimlər nəsə yazanda bu dərmanlara görə görək. Yəni elə dua olmaz. Yəni sən dua edəndə qəbul olmasına inanaraq dua etməlisən. İnanaraq. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurdu ki, "Ud'ullaha və entum muqinun bil icabə." Duanın qəbul olmasına inanaraq dua edir. Və həmçinin bəzən insan elə bilir ki, ehtiyacı ol, dua edir də, yəni Allah təala sən dua etdiyibsə mən də edirəm. Amma elə bilir ki, ehtiyacı yoxdur. Elə dua da qəbul olmur. Yəni insan dua edərkən yəni ehtiyacını olduğunu, yəni Rəbbinə. Yəni İbn Qayyim rəhməhullah deyir, qul kimdir? Qul yəni bütün bədənində olan hər bir zərrəcik ilə Rəbbinə möhtac olan deməkdir. Hər bir zərrəciyin Rəbbinə ehtiyacı var. Hətta alimlər gətirir, insan qəlbində bir maddə var. Bir balaca artarsa insan anında ölür. Bir balaca aşağı düşərsə anında. Bir zərrəciklər var, insan Rəbbinə möhtac. Deməli insan öz möhtaclığını izhar edərək zəlilliyini. Ona görə niyə görə insan səcdədə Rəbbinə yaxındır. Aqrab məyəkun abdu min rabbi fəhvə səcid. Yəni, qurun Rəbbinə ən yaxın olur səcdan. Çünki bədənində olan ən yüksək orqanı, ən şərəfli orqanı ayaqların qoyulduğu yerə qoyur. Və zəlilliyini izhar edir. Ona görə insan nə qədər zəlilliyini izhar edərsə və bir o qədər də duasının qabul olmasına səbəb olur. Əsas da nədir? Ayıq qəlbin olması. Dua edərkən duanı dili ilə dediyini qəlbi ilə anlaması. Zülmün cəzası bu dünyada verilir. Bəli, zülüm zülmətdir qiyamət günü. Yəni, zülmün alimlər buyurur ki, onun faturası çox bahalıdır. Zülmün faturasını insan iki qat ödəyir. Həm dünyada ödəyir və həmçinin yəni, ahirətdə ödəyir. Ona görə zalim insan yəni, bunu düşünməlidir. Nə qədər zalimlar olur? Hanı? Hamısı tarixin zibilliyini atdı, amma onlar o zülümlərin cəzasını yəni, həm dünyada çəkiblər, həm ahirətdə və həm ki, qiyamət günü, həm ahirətdə, yəni qəbirdə. Allah təala hətta Firon, o gün ən zalim insanıydı. Ən zalim, ənnəru yu'radunə aleyhə qudubən və aşiyyə. Səhər, axşam deyə onları oda salırlar. Və yəvməl qiyaməti, qiyamət günü olduğu zaman isə, və yəvmə təqumu səətü, qiyamət qopduğu zaman, ədxilu ələ Firon əşəddəl əzəb. Firon və əyanların daha şiddətli əzaba, yəni düşər edir. Yəni, ona görə zalim insan zülm etməsindən əvvəl bilməli ki, bunun cəzasını
faturasını insan mütləq ödəyəcəkdir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, yəni iki günah vardır ki, həm dünyada, həm üçün ahirətdə onun cəzası verilir. Onlardan biri zülüm, o birisi isə insanın valideynlərinin üzünə yəni ağ olmasıdır. Allah qorusun hər ikisindən də. Sual verir ki, məndə inamsızlıq var, o qədər yalan eşitmişəm ki, heç kimə inanmıram, hər sözdə ehtiyat edirəm, birdən yalan olar deyə. Yəni, başa düşməyiniz, kiməsə inamsızlıq. Yəni, insan özü çalışmalıdır ki, yaxşı yolda olsun, yaxşı sözlər danışsın, yəni kiməsə... Yəni inamsızlıq da əgər etibarsızlıq olsa insan həyat olmur. Sözü insan ehtiyat etməlidir. Ehtiyat var, ehtiyat. Amma etimad olmasa, yəni sən həyatın həyat ola bilməz axı. Sən mütləq sən etibar eləməlisən. Amma ehtiyatını da götürməlisən. Ona görə bu məsələdə elədir ki, şeytan çalışır ki, insan orta yol tutmasın. Hətta ehtiyat məsələsində belə görsən insanlar var. Heç ehtiyat eləmir, insanlar da var. O qədər ehtiyat edir ki, artıq vəsvəsədədir, insan da var ki, doğru yol tutur. Ehtiyat da edir və yenə etimad da edir. Ona görə məsələdə düzgün. Şeytan çalışır ki, insan yəni heç bir məsələdə orta yolu tutmasın. Bununla kifayətlənir. Allah təala eşidib yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi və Muhammed və alə əlihi və sahbihi və səlləm.